Axşamınız xeyir, hörmətli darağazı tamaşaçıları. Söz verdiyimiz kimi, bugün darağazı proqramının ikinci hissəsi ilə qarşınızdayıq. Bugün siyasi məhbus Fuad Əhmədinin ailəsi ilə danışacağıq. Vaxtınız xeyir olsun, Zəfər bəy. Hər vaxt olsun, xeyir. Başlayaq. Bəy, necəsiz? Sağ olun, şükür. Belə bəy deyəndə özümü bir kəri istəyirəm, elə biləm səmimiyyətsiz alınır. Dayı deməyə daha çox öyrəşmişəm. Ölkəmizdə bəy çoxlu siyasi məhbuslar var. Sizin oğlunuz da siyasi məhbusdur. Bir siyasi məhbus atası olmaq necə bir hissdir? Ya sizə necə təsir eləyir? Dırnaq arasında rekord həddə çatacaq, 200-ə çatacaq yəqin ki, siyasi məhbusların siyasi belə geçsə. Yəni deyirsiniz ki, silahlar davam eləyir də? Bəli, bəli, bəli. Hələ ki, ölkədə kimlər ki, yumşalmaya, nə bilim, islahatlara, hansısa yeniliklərə ümid deyirlər. Bu ümidlər hamısı puça çıxdı, yəqin ki, o adamlar üçün də. Halbuki biz əlbəttə bunlara heç ümidli də deyildik. Nə qədər ki, bu hakimiyyət, bu iqtidar hakimiyyətdədir, belə də olacaq. Qaldı, məhbus atası kimi özün necə istəyirməklə, bu aydın məsələdir ki, çətin məsələdir, yəni xoşa gələn bir şey yoxdur. Burada həm bir yandan yeganə oğlun, yeganə övladın yanında olmamağı, illər boyu Allah bilir hansı şəraitdə, harada olmağı, qazanc gətirən, ailənin büdcəsinə xeyir gətirən bir nəfərin roldan çıxmağı və onun elə bir vəziyyətdə olmağı ki, onun xərcləri dəfələrlə artmağı. Bu işin maddi cəhəti, o işin mənəvi cəhəti. Qaldı ki, indi ola bilsin, mən bir balaca, mən və bir neçə valideynlər, məhbus ailələri bəlkə də fərqlənirlər ondan ki, həm ailə üzvləri özü, həm siyasi məhbus, siyasi fəaliyyətlə məşğuldur. İndi bilmirəm mən nə dərəcədə mənim fəaliyyətim siyasi fəaliyyət demək olar, amma hər halda ictimai fəaliyyətdir. Ona görə də bu mübarizənin bir növüdür. Yəni, bütün siyasi məhbuslarımız da bunu deyir, elə Fuad özü də bunu həmişə bizə ürək-dirək verəndə bu mənada deyir ki, zindan mübarizənin bir mərhələsidir. Yəni, zindana düşməklə siyasətçi heç nə dəyişilmir. Mən həmişə demişəm bunu. Əksinə zindana düşməklə siyasətçilər biraz da bərkiyir, biraz da mətinləşir. Yəqin ki, uzaqda olsunuz da G18-dən olan cümhuriyyətçi dostlarımızın dərc etdiyi kitab Son Söz. Orada məhbuslarımızın son sözləri yığılıb. İnanın ki, bu yəqin ki, tarixə düşəcək bir kitabdır. Ona görə ki, mən bilmirəm, mənə, hər halda mənə rast gəlməyib ki, bu dərəcədə ayrı-ayrı yönümlü insanların, ayrı-ayrı siyasi əqidəyə malik, ayrı-ayrı siyasi rəqdiyə inanan insanların son sözləri həqiqətən də bu möhtəşəm bir şeydir. Yəni hələ bu hamısı deyil. Burada hələ yığılıb son 10 il ərzində olanlar, yəqin ki, başqaları da yığılacaq. Bu da göstərir ki, yəni siyasətçiləri həbs eləməklə, siyasi aktivistləri həbs eləməklə, demokratiya uğrunda mübarizə aparanları repressiya eləməklə diktatura heç nə qazanmır, ancaq itirir. Təşkilatlar, o insanlar öz sözlərini deyə bilirlər. Bəlkə də ola bilsin ki, çöldə dediyi söz o dərəcədə də effektiv olmayacaq idi, o dərəcədə də kütləyə çatmayacaq idi, amma həmən o son sözlər, həmən o daha artıq təsir edir. Məsələn, 28 mayda yadınızdadır, Kəmalə xanım Orxanın göndərdiyi müraciəti oxudu. Bəlkə də Orxan bayırda olsaydı, o özü orada çıxış eləsəydi, o cür effekt verməyəcək idi. Siz həm də siyasi məhbus ailələrinin koordinasiya mərkəzinin üzvüsünüz, amma biz konkret olaraq bugün Fuaddan danışmaq istəyirik. Bizim proyektimiz o proyektdir ki, bütün siyasi məhbus ailələrini cəmiyyətimizə tanıdırıq ki, sizin belə bir qəhrəmanınız var, sizin xəbəriniz yoxdur. Fuad atasının gözündə necə? Belə çıxır ki, mən müəyyən qədər kompromisə getməli olacağım. Yəni, indiyədən çıxışlarımın heç birində Allah şahiddir və özünüz də şahiddir ki, mən tək Fuadın üstündə vurğulamaq istəməmişəm bunu. Bilirəm, bəy. Sələ bundadır ki, mən eyni zamanda Məhbus Ailələri Koordinasiya Mərkəzinin tək üzvü yox, həm də ki, koordinatorundan, həm o təşkilatın koordinatorları yox. Ona görə mən məhz öz oğlum haqqında danışmağım biraz qeyd etdik çıxardı, amma indi bir halda ki, sizin format belədir, danışmalı olacağım. Olsun, olsun. Bir söz, mən ümumiyyətlə öz xəsiyyətimə görə kiməsə qəhrəman adı verməyim tərəfdarı deyiləm. Hamı insandır. Fuad atasının gözündə, bax, bilirik ki, ailələr var, məsələn, oğlu həbs olunur, siyasi məhbus adı alır, amma ailələr hazır olub uşaqlarının, övladlarının şeyinə, ailələrdə baskı olur. Siz necə reaksiya verdiniz Fuadın həbsinə? Birincisi bildiyi kimi, bu Fuadın birinci həbsi deyil idi. Fuad bundan əvvəl də 2015-ci ildə, əvvəl aprel ayının 28-də, sonra da dekabrın 25-də sutqalıq həbs olunmuşdu. Birinci dəfə Bandaderdə saxlanmışdı, yaruza gəldiyi kimi, 25 sutqa ərzində. Ondan sonra təzədə dekabrın 25-də həbs olundu. Belə ki, bu həbslərə artıq biz dırnaq içində alışmışdıq. Və
son zamanlarda Fuad'a mən xəbərdarlıq eləmişdim ki, onun siyasi fəaliyyətinin güclənməyi, onun siyasi fəaliyyətinin parlaqlıq olaraq ortaya çıxmağı bu yaxşı şeylərdə xəbər vermir. Hakimiyyət bunu belə buraxmayacaq. Yəni yadınızdadır, həmin o həbsindən qabaq 40 nəfərə yaxın cəhbətçi qəbul olunmuşdu. Gənc cəhbətçi Xətai şöbəsində qəbul olunmuşdu. Fuad Xətai rayon şöbəsinin sədri olandan sonra Gənclər Komitəsinə. Bundan başqa da əlbəttə həbsə hazır olmaq, mən bilmirəm bu nə dərəcədə düzgündür. Yəni hamımız bu gün Azərbaycanda ümumiyyətlə diktatura olan ölkələrdə siyasi və yaxud ictimai fəaliyyətlə hansısa bir müxalif, hakimiyyətə müxalif fəaliyyətlə məşğul olan insanlar həmişə həbsə hazırdılar, həmişə repressiyalara hazırdılar. Yəni özünüz görürsünüz. Bu həm də sizin siyasi fəaliyyətlə məşğul olmağınızdan irəli gəlir də yəqin ki. Amma məsələn elə ailələr var ki, elə siyasi aktivistlər var ki, onların ailələri siyasi fəaliyyətlə məşğul olmur, heç vaxt ictimai siyasi proseslərdə iştirak eləmir. Belə deyək də, hazırlıqsız yaxalanırlar və yaxud da nə cür hərəkət eləməklərini bilmirlər. Onlara nə məsləhət görərdiniz? Bir söz, son illər yəqin ki, Azərbaycanda artıq hamı bilir ki, hamının qapısı döyülə bilər. Yəni, bu şəraitdə belə bir, bəlkə də görünməmiş diktatura şəraitində hamının qapısı döyülə bilər. Bu üçün hamı artıq bu və ya digər dərəcədə hazırdır. Amma elədir, yəqin ki, mənim əvvəlcədən illər boyu siyasi fəaliyyətlə məşğul olmağım, son illər ictimai fəaliyyətlə az-çox məşğul olmağım artıq bu hazırlığı vermişdi və Fuadın da fəaliyyətinə görə artıq hazır idi buna. Yəni, bugün buna hamı hazır olmalıdır. Bu bir. İkincisi, bir söz, bir var hansısa bir işdən ötürü kimisə həbs edirlər, hansısa bir cinayət əməli törədir və ondan ötürü aydın məsələdir ki, biz həbsxanada, kürdəxanaya gedəndə, o məhbusayirləri ilə, başqa cinayətlər işlətmiş məhbusayirləri ilə də görüşəndə biz hiss edirdik ki, onlarda bir ağrı, bir utancaqlıq hissi də var ki, övladı və yaxud ailə özü hansısa bir utanc gətirən hərəkət edib, ya narkotik, ya oğurluq, ya indi hansısa bir başqa hərəkət. Amma axı bizim balalarımız, bizim ailə üzvlərimiz heç bir utanc gətirən hərəkət edəmiyiblər. Nəyə görə biz bundan ötübərdə olmalıyıq? O başqa məsələdir ki, əlbəttə çətinliklər var, həbslə bağlı çətinliklər. Onsuz da heç həbsdə, məhbəsdə insanı yaxın olmayan insanlar da bugün Azərbaycanda hansı vəziyyətdədir? Onda qalmış ki, məhbəsdə yaxın adamın ola, ailə üzvün ola və hətta ailələr var ki, yaxşı bilirsiniz bunu. Bunların iki ailə üzvü siyasi məhbusdur, iki ailə üzvü həbsdədir, var bizdə belə ailələrdə. İndi təsəvvür edin, onlar hansı vəziyyətdədir? Nə deyə bilərəm? Mənim ancaq odur ki, birincisi hər şey hazır olmaq lazımdır, ikincisi də, bilirsiniz, yenə deyirəm, məhbəs siyasi fəaliyyətin bir mərhələsidir. Yəni, diktatura şəraitində, əlbəttə ki, normal ölkələrdə bu belə olmalı deyil və belə deyil. Amma Azərbaycan kimi ölkələrdə bunu həmişə gözləmək olar. Özünüz gördünüz, sırğa gün baş verən hadisələri, 28 mayda baş verən hadisələri. Həqiqətən heç nədən, yəni əvvəllər də olmuşdu belə şeylər. 17 noyabrda da olmuşdu, 20 yanvarda da olmuşdu, başqa hadisələr də olmuşdu. Yəni mənim özümü də məhkəmədə dostlarımızın Salih Rüstəmli və qalan cəhbəçi dostlarımızın məhkəməsində getmişdik. İçəri girəndə qapının ağzından bizi bir neçə nəfəri gördülər, qolumuza girdilər, oturdurdular maşına, apardılar polis bölməsinə. Vallahi biz nə eləmişik? Hətta yaxınlarında, yəni Cavid bəyi, Babək Həsənovun qardaşı, Talib Hüsnəmlinin qardaşı oğlu, başqa qohumların, jurnalistləri apardılar bölməyə və özləri də izah edə bilmədilər ki, nə baş verir, biz hansı qanunu və yaxud hansı qaydaları və yaxud hansı yazılmamış qaydaları pozmuşuq. Buna görə də elə 28 mayda baş verənlər də, axı həqiqətən də heç nə baş vermirdi. Cəmaat ziyarətə gəlmişdi, yəni bayram günüdür və hər il gəlirdi, bu yıl da gəlmişik. Birdən-birə polislər gəldi və başladılar elə hərəkətlərə ki, heç belə görünməmiş dərəcədə vəhşilik, görünməmiş dərəcədə kopukluq qadınlara qarşı, jurnalistlərə qarşı, aktivistlərə qarşı. Yəqin o Emin Axundovla olan hadisəni bilirsiniz. Biz xahiş eləmişdik gənc aktivistlərimizdən ki, kimdə göyərçinlər var, göyərçinlər gətirsin. Orada verir uşaqlara, uşaqlar buraxırlar bayram tədbirinin gelişində. Həmin o göyərçinlər kimisə gözünə pis görünmüşdü. Emin bəyi döymüşdülər, köynəyin cırmışdılar, göyərçinlər heç göyərçinlər uçdu getdi, ya da yaxşı oldu, azad oldular, heç olmasa onlar azad oldular. Və bu il məlum olur ki, ölkədə salandan sonraki iki barmağı çıxır. Əzəmin Salayevi, AXC Səriyyən Şöbəsinin fəalı sədri, onu da yenə heç bir səbəb olmadan, yəni sadəcə yerə yıxılmış insanları qaldırırdı. Biz bir tərəfdə, o bir tərəfdə, bir də bir dönəmdə gördüm ki, Əzəmini vura-vura aparırlar maşına tərəf. Fatimə Mevlanlı öz jurnalist işini aparırdı, jurnalist öz vəzifə borcunu yerinə yetirir. Bu adamın vəzifəsi çəkməkdir hadisələri, istəyir konsert olsun, istəyir futbol olsun, istəyir aksiya olsun. Bu da bayram tədbiridir. Bu adam çəkir, başqa bir iş görmür. Yəni öz işin yerinə yetirir. Onu da döymək, köynəyin cırmaq, başqa şeylər və qalanlardır da, başqaları haqqında da. Bu gün də çağırıblar, hələsə 300 manat cərimə, 200 manat cərimə. Ona görə artıq hamı buna demək var, hazırdır. Mən təsəllü eləmirəm ki, bu gün Azərbaycanda kimsə buna hazır deyil. Hətta hakimiyyətin özündə olanlar, hətta
Açıqiyyətə yaxın olan insanlar da həmçə bu işlə yaşayırlar ki, sabah nəsə baş verə bilər. Belə çıxır ki, açıqiyyətin ən qorxduğu yer azad sözdür, mediyadır, Facebookdur, YouTube-dur. Çünki o çəkilmiş kadrlar YouTube-da gedir və belə deyək də, yəqin ki, hazır deyirlər də bunun paylaşılmaqlarına və yaxud da daha çox adamın görməsinə, izləməsinə, danışmasına. Neynəmək olar? Yəni, buradan belə bir nəticəyə gələ bilərik ki, yəni hamı danışsın, heç kim susmasın. Hakimiyyət tək buna yox, hakimiyyət heç nəyə hazır deyil. Bir çox söz var, deyil, xain xoflu olar. Hakimiyyət bilir ki, hər bir 3 nəfərin, 5 nəfərin də bir yerə yığılmağı, hansısa bir məsələdən narazılıq bildirməyi artıq diktatura üçün bu təhlükədir, bu aydın məsələdir. Fəala burasındadır ki, mənə elə gəlir ki, hələ bizim cəmiyyət özü də tamamilə azad sözə hazır deyil. Yəni, baş verənlərdən, elə adi sosial şəbəkədə baş verənlərdən görünür ki, kiminsə çoxluğun fikri ilə razılaşmayan fikri çox böyük agresiya ilə qarşılanır, onu həbs eləmək, asmaq, kəsmək çağırışları olur. Kimlərəsə qarşı elə vaxtda, hətta razılaşmadığımız fikirlərlə də bir konkret bir misal var idi bu yaxında. İndi mən burada ad çəkmək istəmirəm heç kimin, yəni öz icazəsi olmadan. Bir nəfərin həqiqətən mənim də, sizin də razılaşmadığınız bir fikri var idi və bunun üstündə necə böyük bir həngamə qopdu. O adamı məhkəməyə verdilər, o adamdan ötürü bir hakim saldılar, güyə bunlar vətənpərvərdilər, bayraqlarla gəldilər, mən getmişdim apellyasiya məhkəməsinə başqa işdən ötürü. Gördüm bayraqlarla, şüarlarla dayanıbla şəkil çəkdirdilər, polis sot da heç qarışmır, heç kim qarışmır. Soruşdum nə məsələdir bunlar, dedilər bəs filankəsin məhkəməsinə gəliblər, sevinirlər ki, apellyasiya məhkəməsi rayon məhkəməsinin onun haqqında çıxartdığı hökmü ləğv edir və onun haqqında təzədən iş qaldırırlar, cinayət işi açırlar bu adamın haqqında. Və sonra da mənim bu haqda çıxışım sosial şəbəkədə hətta öz dostlarımız tərəfindən də çox aqressiya ilə qarşılandı ki, bəs sən bilmirsən ki, o filan sözü deyib, deyib, axı bu söz deyib də, bu onun hüququdur, bu sözü demək onun hüququdur. Və bu gün mən soruşuram, yaxşı, indi o adamlar haradadılar, o hansıların kisəsindən Facebookda oturmaq olmurdu. İndi haradadılar ki, bəs belə Qarabağ qaziləri həbsdə, onlara qarşı repressiyalar olur. Hətta Kürdəxanadan göndəriblər cəza çəkmə müəssisələrinə, cəza çəkmə müəssisələrində də onlardan əl çəkmirlər. Gah, başqa təxribatlar, yəqin məlumatınız var, bilirsiniz, Əhsən Nuruzadənin son vaxtlar başına qətlənlər, Məhəmməd Əli Axundzadənin, sonra Babək Əsanovun bir-bir hansını sayım mən. Və indi onlar haradadılar, bilirsiniz, mən bir söz var, mən bunu deyəndə bəzən düzgün qəbul olunmur. Bir var, bəxtdən danışan adamlar, onlar həmişə ikrahla qarşılanır, yəni heç kim o adamları xoşlamır, bəxtdən danışan. Bir də var, bəxtdən fikirləşən adamlar, yəqin ifadəni tutursunuz, ifadəni başa düşürsünüz. Bu bəxtdən fikirləşən adamlar mənə elə gəlir ki, bu sözü, azad sözə hazır olmayan insanlardır. Yəni bunlar başa düşmürlər ki, bütün azadlıqların mənbəyi ifadə azadlığıdır. Əgər azad seçki yoxdursa, şəffaf seçki yoxdursa, hə, dəyişilsin, 10 dəfə dəyişilsin hakimiyyət. Lap belə mən gəlim hakimiyyətə, ya siz gəlin hakimiyyətə. Nəsə dəyişir burada? Ona görə cəmiyyət özü azad sözə hazır deyil və elə bu gündə bilirsiniz, bax, adı bir misal gətirir. Bu siyasi məhbuslara yardım kampaniyası şəraitində müəyyən işlər görülürdü və bu gün də görülür, həmişə də olur bu işlərdə. Bu insanların müəyyən hissəsi azad olandan sonra, həmin o mart ayındakı dırnaq çarşı əşkdən sonra, bağışlanmadır, günahı olaysan bağışlayırlar, bunlar günahı olmayan insanlar idi, müəyyən hissəsi müdaxdılar. Bundan sonra bu kampaniyalar həndəşi surətdə zəiflər. Bilmirəm, bütün kampaniyalarda belə hiss olunur ya yox. Bilirsiniz, yenə həmin ondan bağlı oldu. Kiminsə, kiməsə kampaniya tutar ki, rəğbəti var idi, hansısa bir o dediyi üç günü qəhrəmanlıq hadisəsinə görə. İndi o adamlar çıxandan sonra insanlar həm məhz həmən insanlara güya edirmişlər həmən o yardımları və bugün artıq bu gözə görə. Belə çıxır ki, üzr istəyirəm bəy, belə çıxır ki, onların istədikləri adam çıxıb ölkədə siyasi məhbus problemi həll olunub və yaxud da ki, çölə çıxan adamlar daha çox milləti istəyirmiş, daha çox canı yananıymış, onlar daha qəhrəmanıymış, içəridə qalanlar yox. Yox, yox, bu biraz düz başa düşülməyə bilər. Məhz həmin insanlar ki, məhz həmən insanlar ki, iştirak edirdilər həmən kampaniyada, hələrin tutaq ki, öz kumiri var idi də, belə deyək də. Məsələn, kiminkisə Fuad, kiminkisə Mehman, kiminkisə İlkin, kiminkisə Salih Rüstəmli. Mənə elə gəlir ki, belə olmalı deyil. Yəni, ona görə mən... Əlbəttə elə olmalı deyil, yəni mən bunu qınıyıram. Bu ölkədə siyasi problem varsa, bu ölkədə siyasi məhbus varsa, belə deyək də, onlara dəstək istənilən səviyyədə olmalı. Skandalla da qarşılanırdı ki, bu nə deməkdir, bu ulduz məhbuslar məsələsi. Mən öz oğlumu da, Fuadı da oraya deyirəm ki, Fuad da, indi baxın, xaricdə tutaq hansı aksiya keçirilir, Berlində və yaxud Parisdə və yaxud Tiflisdə. Ancaq elə demək olar ki, 5 nəfərin, 6 nəfərin şəkilləri idi orada. Fuad da daxil olmaqla, yəni mənim oğlum da daxil olmaqla. Bizə Şura xanım da bu haqda danışdı, qəsdnaması, Zülfü xanım da bu haqda dəfələrlə deyib. Belə olmalı deyil, yəni bu çox incə məsələdir, çox elə bir məsələdir ki, bu işi ancaq profesionallıqla yaraşmaq lazımdır. Qeyri-peşəkar əsasına yanaşanda
düzgün yerdə göç çıxarma məsələsi də olur. Bax, bu gün də həmən şey baş verir və gətirir çıxarır elə bizim söhbətimizin mövzusuna ki, münasibət azad sözü olmalıdır, azadlığı olmalıdır, demokratiya doğru hərəkəti olmalıdır. Münasibət hansısa siyasi məhbisi olmalı deyir ki, Fuad yaxşı oğlandı, flankəs ondan biraz yaxşıdır, flankəs ondan biraz pisdir. Xeyr, belə olmalıdır. Belə olanda bax, nəticəsi də elə olur ki, o insanlar deməli hələ ki hazır deyirlər, o mübarizəyə hazır deyirlər. Sağ olsunlar, indi bacardığını hər nə bacarırsa edir. Biz də bu gün qəbul edirik ki, Azərbaycanda müxtəlif siyasi çalarlardan olan insanlar var, demokratik hərəkatlar. Onlar da şükür Allaha ki, bir yerdə müəyyən qədər əsas strateji məsələlərdə dil tapırlar, strateji məsələlərdə həmrəydilər. Amma yəqin ki, biraz bunun üstündə fikirləşmək lazımdır ki, axı ən vacibi, ən strateji məsələ, ən ümumdə məsələ bu söz azadlığıdır, bu ifadə azadlığıdır. Bu, ümumiyyətlə, demokratiyanın, liberal dəyərlərin bərpa olunmasıdır. Nə fərqi var burada, kimsə Avropanın tərəfindədir, kimsə daha çox İslami dəyərlərə qiymət verir, kimsə millətçi dəyərlərə qiymət verir, bunun heç bir əhəmiyyəti yoxdur, bunu sonra da ayrı dələmək olar, buna hərə öz fikrində qala bilər. Amma bunu ilə bərabər o insanlar ki, söz azadlığını, ifadə azadlığını əsas tərəf kimi qəbul edəmirlər, mənə elə gəlir ki, çox çətin olacaq, o insanlarla indiyəcən də çətin olur, bundan sonra da çətin olacaq. Bəy, siz əf məsələsinə toxundunuz. Siz elə bir əf gözləyirdiniz, məsələn, Fuad əfini və yaxud evdəkilər, qohumlar, əqrəbalar. Ruslan bəy, gözlənti həmişə var. İnsanın, bilirsiniz, yaranışdan insanın psixologiyasındadır. İnanmaq, ümid eləmək, ümiddə yaşamaq, bu bunsuz olmur. Yəni, indi mən durum deyim ki, yox, biz artıq ruhdan düşünmüşdük, artıq insanları gözləmirdik. Yox, bu bir. İkincisi, bu əfdən qabaq çox ustalıqla belə bir bədəl mühit yaratmışdılar ki, mən həmişə deyirəm, prezident aparatından sızma ola bilməz. Əgər sızma varsa, deməli, bu nəyəsə lazımdır, kiməsə lazımdır. Bu sızmaları çox ustalıqla buraxmışdılar ki, arxayın olun, orada flankəslər, hətta yadırdadır. Müəyyən o özünə demokratik deyən o sarı mətbuatda da adlar da getmişdi hər halda. Bəli, bəli. 20 neçə nəfər, yadımda da 27 nəfər idi, 28 nəfər idi. Bir siyahada getmişdi, 18 nəfərin adı başqa bir, o sarı mətbuatda getmişdi. Bir dırnaq arası hüquq müdafiəçisi hətta çıxış eləmişdi ki, bəs mən bilirəm, flankəslər salınır siyahıya. Məsələn, bu ümidlər əlbəttə məqsədli surətdə yaradılmışdı və alınmayanda hər halda bir sevindik. Yəni, həmən vaxt mən Gürcüstanda idim. Bizim dostlardan biri, jurnalist dostlarımızdan biri bizə ilə idi həmən tədbirdə və o, demək olar ki, biraz bizim tədbirlərdən sərbəst idi. Biz telefonları qoyurduq kənara, tədbir gedəndə də, məşğələlər gedəndə. O isə jurnalist olduğuna görə daha sərbəst idi, telefon əlində idi və onun gözündən o çıxanda biz artıq bilirdik. Hətta biz yenə gələnlər başqa ölkələrdən, başqa SNG ölkələrindən gələnlər də var idi. Onlar da bilirdilər ki, mənim oğlum dəhbisdədir və dəqiqələr, saatlar gözləyirdik ki, azad olunmalıdırlar onlar. O baxanda hamının gözü onda idi, elə mənim də gözüm onda idi. Ben gördüm ki, o məngə dəyişdi və hiss elədim ki, başımla soruşdum ki, nədir? Dedi, yoxdur. Fuanın adı yoxdur. Yoxdur, yoxdur. Kimlərin adı var? Artıq məşğələ də deyəndi. Rus dilində artıq müraciət elədi ki, kimlərin adı var? O dedi ki, bəs flankəslər. Biz sevindik, əlbəttə hamı. Mən də istəyirdim ki, oğlum. Fuad üçün iki dəfə apellyasiya məhkəməsinə müraciət eləmişsiniz də, düzdür? Nə bəhanə gətirmişdilər? Bəhanələrdən başqa, məhkəmələr, yəni hər bir epizoddan ötürü məhkəmələr olurdu, özün bilirsən. O, əvvəldən ki, birinci məhkəmədən sonra hər mərhələdə məhkəmələr, sonra onun apellyasiyası, sonra Ali Məhkəməsi və mən saymamışam, yəqin ki, onlarla belə məhkəmələr olur, öyle Fuadın özündə də. O daxili məhkəmələr də olur. Bəhanə isə, bəhanə yenə oldu ki, bilirsiniz, vaxtaşırı olaraq bizə elə gəlir ki, heç bir səbəbsiz hansısa bir cəza tədbiri görürlər. Məsələn, 29 Asif Yusifinin daxili məhkəməsi keçirilib. Onda birincisi onun maddələri tənzimləməyə düşür. Bu heç, bunu qoyaq bir kənara. Bir tərəfdən də artıq azadlığa çıxmağına da, oktyabrda çıxmağına da, 7-6 azadlığa çıxmağına. Yenə rədd elədilər və bəhanəni yenə götürürlər ki, plan vaxtı bunun töhməti olub. Halbuki töhmətin 3 ay müddəti var və 3 aydan sonra o gücünü itirir. Bu töhmət isə olub 6 aydan da çox. Bilirsiniz nə var? Məhəmməd İbrahim, ikinci dəfə Məhəmməd İbrahim haqqında iş açandı. Oktyabr idi, nə vaxt idi? Bu ümumiyyətlə də çox uzun bir müddət keçib onun üstündə. Bu nə əsas gətirdi? Yəni heç bir səbəb olmadan. Heç bir səbəb olmadan. Fuadda bəhanə gətirdilər ki, yeri səliqəsiz yığıb, öz fəaliyyət dərnəklərində fəal iştirak edəmir. Fuad da deyir, yaxşı oxuya bilmirəm, çala bilmirəm. Mən nələr, neyləməliyəm? Haşim, bəy. Prokuror özü də içəridə demişdi ki, bəs yaxşı, siz özünüz deyirsiniz ki, bu adam içəridə ingilis dili kursları açıb, məhbuslarla ingilis dili dərsləri keçir, bəs idman yarışları o biri, bu biri. Bu aktivlik deyir, siz pasivlik nəyə deyirsiniz? Cavab verə bilməmişlər. Təsəvvür edin, prokuror bu sözü deyir. Yəni, o müəssisənin işçiləri də başlarını sağır aşağı deyənir, bir məhkəmədə mən olmuşdu. Mən görürdüm o hansı vəziyyətlər, bu adamı şəxsən tanıyırdı, həmən o cəzə çəkmə müəssisəsinin işçisi.
Ben görürdüm ki o ne çeker. Hatta bir başıma da yerledim ona şey, evi yoktur. Harf olmakla da. Yani bilirsen, ben hiç kime hak kazandırmıram. Kimse hansısa işi görürse, demeli, ne istiyorsa eləyebilirler. Ve bundan öpü cavab etdi, gösterişe veren cavab etdi. Ama bununla beraber həmişə acımışam öyle insanlara. Hansılar ki, özleri de bilə-bilə ki, haksızlık edirlər. Özleri de bilə-bilə ki, haksız, ədalətsiz qərarın yerini etməyində bunların rolu var. Onlar bu işi edirlər, eləməlidirlər. Bir tərəfdən yazımım gəlir. O mənim məhkəməmdə, mənim özüm tutulanda, keçən ilin iyul ayında, Sutkalıq həbsində. Mənim üzümə duran, yadınızda da, Fuadın da üzünə durmuşdu da. Deməli, 2015-ci ildə Fuadın üzündə duran, təsadüfən belə çıxdı ki, həmən polisçisi, mayor. Mənim də üzümə durdu, məni tanımaya, bilməyə, məni buradan qalxımdan sınırlar aparmışlar. O mənim deyim, haradasa gəlib var, aparıb, tanımırdı. Nəyəsə, bu danışa-danışa, mən hissediyirdim ona çəkir. Yaşlı adamdır, haradasa bir... Özür deməyinə görə il yarım qalmışdı pensiyaya çıxmağına, indi bilmirəm, ola bilərsən 25 ildə sonra çıxırlardı, nəyəsə bilmirəm. Mən axırı ona dedim ki, şey evi yoxdur, ben o qaralmaqdan olan şeydir, da indi bu işi götürmüsən də boyqaliyə inəməlisən ki. Bey, beni, siz adamların əlinə, belə deyək də, kozur verirsiniz də, adamlar da rahat, belə vicdan rahatlıq keçirilər, sağ olsunlar, bu gündə bizə dəymədilər. Bir soruşamırdınız ki, məsələn, bala, ata bala bizdən nə istəyirsən? Nədə sən bizim ailədən verib ala bilmədiyin şey? Ruslan bəy, mən ümumiyyətlə öz xəsiyyətimə görə həmişə bağışlanmağın tərəfdarı olmuşam. İnsan səhv edə bilər, insan həmişə səhv edə bilər, ancaq bir səhvin başa düşməlidir, səhvindən nəticə çıxartmalıdır. Ona görə, indi arada məndən bu məsələni deyəndə soruşurlar ki, yaxşı, bu neçə dəfə səhv eləməlidir, neçə dəfə bağışlanmalıdır? O bir iş yoldaşım var idi. Narkoman idi, dəfələrlə türməyə düşmüşdü, əmisi bir dəfə bunu möhkəm danmadı, əmisi də o arendə götürdüyümüz yerin sahibi idi. Sonra oturub bu, qanı qaradı, deyir ki, əşi, dəyində adamın səhvi olar da, nə olur be, adam indi səhv eləyər də bir dəfə də, sonra dayandı, iki dəfə, sonra bir, üç dəfə, dörd dəfə, doğrudur ama mən nə qədər səhv eləmişəm. Yox, yaxşı bağışlamayıb, nə eləyək ki? Axı, birim mənim bağışlayanda düzdür, başqaları için belə bir president yaranır ki, deməli, mən nə istəyirsəm eləyə bilərəm, bağışlayarlar. Amma bağışlamayanda da, bilirsiniz, Allah bağışlasın. Əslində, mən özüm özlüyümdə heç kimi heç vaxt bağışlamamışam. Heç kimin deyək cinayətin və yaxud xəyanətin bağışlamamışam. Amma üstündən keçmişəm, yəni üstün vurmamışam. Mənə elə gəlir ki, ən düzgünü elə elədi. Yəni, baş qoşmağa dəyilməz, elə şeylərə baş qoşmağa dəyilməz. Yenə bax, həmin şeyin üstünə gəlir, cəmiyyət dəyişməlidir, düşüncə tərzi, yanaşma dəyişməlidir, demokratiya, azad sözə, azadlığa münasibət dəyişilməlidir, bizim qəhrəmanlıq dediyimiz, qorxaqlıq dediyimiz, xəyanət dediyimiz məsələlərə aydın kriteriyalar olmalıdır, aydın yanaşma olmalıdır. Bayaq onu demək istəyirdim, məsələ, yaddan çıxdı, Əbülfəz bəy bir dəfə bizə ilə görüşdü, o vaxt da gənclərlə görüşürdü, biz də gənc idik. Sual verildi ki, bəs filan kəs niyə bu hərəkət elədi axı, bundan gözlənilir də bir şey. Bəy dedi ki, belə qəribə adamsınız, Əbülfəzdən bir dənə qəhrəman ediyorsunuz, çıxardırsınız ortalığa, buna az qalır seyşar qoyarsınız, ondan sonra baxırsınız, bax, Əbülfəzin burnu əyriymiş, qulağı əyriymiş, gözü əyriymiş, hamı insandır da, hamının səhvi ola bilər, hamı çəkinə də bilər, qorxa da bilər, yoldan çıxada bilər. Bax, həmən məsələdir, yəni kimisə ideallaşdırmaq, kimisə qəhrəman eləmək, ruhdan düşmə olur, son vaxtlar özünüz görmüşsünüz, öz yolu getmək lazımdır. Qalanın nə olacaq, o Allah. Yol dediniz bəy, neçə ildir bu yolu gedirsiniz, neçə ildir demokrati üçün savaşırsınız? Mən, demək 2019, mən başlamışam 86-da, yəni hələ heç hərəkət başlamamışdan. Belə çıxır ki, nə qədər, 33 il, 33 ildə. Maşallah. 33 ildə nistəf həbs olmuşsunuz bəy, ümumiyyətlə illik bir həbsiniz olub bu. Yani. Yox, uzun müddət həbslərim olmuyor. Birinci, deməli, pasportumuzun alınmağı, saxlanmağımız olub 90-ın yanvarından sonra, o vaxt olub. Sonra da elə belə, indi, o aksiyalarda olan təziqlər və yeganə, hətta Sutkalıq həbsim də barında oldu. Ondan başqa aparılmalar, polisə aparılmalar, zəb olayım, bəyəm bəyəm. Bəy, özünüzü yaxşı aparmışsınız, belə çıxır. Elə çıxmır, kənardan baxanda belə çıxır ki, özümü yaxşı aparmamışam, ona görə həbs eləməyiblər, ona görə yetər olur ki, flankəslərə həbs eləməyiblər, səhə yox, həmişə o... Məsəlçün, Fuad da, yəni, normalda, məsələn, adam belə fikirdə, iqid oğul atasını oxşayar, nə bilim, atasının yolunu gedər, bizdə belə bir deyimlər var da, indi iqid oğul atasını oxşamadı da, getdi o illik həbsə. Niyə, məsələn,
siz yox Fuad. Adama deməzlər bəy. Deyərlər. Deyərlər. Məsələ budur ki, atalar və oğullar problemi də həmişə olub. O varislik məsələsi də həmişə olub. Düzdür, mən deyə bilmərəm ki, Fuadı siyasi fəaliyyətə mən gətirmişəm. Əksinə, yadımdadır, özüm də yadımdadır ki, Fuadın təzə-təzə siyasi fəaliyyətə gələndə mən özüm o qədər başım ağrımışdı bundan özü, o qədər çəkmişdim ki, yəni ona görə, pensiyalara görə yox, başqa məsələlərə görə. Yəni burada adi mənəli məsələlər var idi ki, onlara görə bəlkə də mən bir müddət Azərbaycanda olmadım, 12 il Azərbaycandan kənarda oldum. Və o da bu haqda bilirdi, amma indi hər halda Fuad mənim bütün ömrümü bilirdi, bütün həyatımı bilirdi. Dostlarımdan da olsa, mətbuatdan da olsa, hardan da olsa. Və onu görə artıq gördüm ki, o bu yoldadır və nə vaxtsa mənə məlum oldu ki, artıq o ciddi olaraq bu yoldadır və uğurlu olaraq bu yoldadır. Yəni hamıza mən demişdim burada, hamıza uzdansa burada olan Azərbaycan dilində. Hamızın fəaliyyətini izləyirdim, baxırdım və baxırdım ki, kimlər düzgün yoldadır, kimlər daima bu yolda qalacaq, özünün barcasını aparacaq, kimlər isə təsadüfi yol yoldaşları da orada olub ki, bu 30 ildə, 33 ildə elə mənə elə təsadüfi yol yoldaşları. Görəndən sonra ki, Fuad ciddi olaraq bu işlə məşğuldur, ondan sonra öz xeyirdamı verdim və ondan sonra artıq başladım, mən onun yanında olmağa, o mənim yox, mən onun yanında olmağa. Və təzədən bunu da deyim ki, təzədən mən demirəm ki, bu gün mən siyasi fəaliyyətlə məşğulam, hələdə mənim ictimai fəaliyyətə qayıtmağımın səbəbkarı artıq Fuad oldu, artıq burada rollar dəyişildi. Yəni, həqiqətən də Fuadın həbsindən sonra elə bil məcburi mən təzədən qayıtmaq oldum ictimai fəaliyyətə və artıq bunu dayandırma fikrim də yoxdur. Çünki onda mən bəlkə indiyəcə mənə çatmırdı ki, bu siyasi məhbus ailələri nə çəkir, bu siyasi məhbus problemi əslində nə deməkdir? Bürüsüz bəy, heç kimin xətrinə dəyməsin. Məhbus ailələrinin nə çəkdiyini ancaq özləri bilirlər, başqa heç kim bilmir. Sağ olsunlar hamı, yanımızda olanlar hamıya, mən buradan da öz minnətdarlığımı bildirirəm. Bütün hüquq müdafiəçilərinə də, siyasilərə də, jurnalistlərə də, hamıya kimlər ki bizim yanımızdadır, əllərindən gələn eləyirlər, səmimi surətdə bizi yenə bir yerdədirlər. Amma elə şeylər var ki, onları ancaq ailələr bilir və bu işin içərisində olandan sonra bilirsən ki, kimlər nə çəkir. Elə problemlərlə rastlaşırsan ki, öz dərdin yadından çıxır. Bax, ona görə mən heç vaxt Fuad haqqında, konkret Fuad haqqında danışmamışam hansısa müsahibələrdə. Amma bugün danışacağıq, bəy. Bugün danışacağıq, çünki bizim verilişimizin formatı bunu istəyir. Fuadın biraz da bəxti gətirməyib sanki. Elə bil ki, uşağın bəxtində yazılıb ki, sən siyasətə gələcəksən, orada parlayacaqsan. Siz 90-cı illərdən danışdınız, mənim həmin o video yadıma gəldi. Nə baş vermişdi orada? Demək, Fuad anadan olub 90-cı il yanvar ayının 9-unda. O vaxtı da deyəcək etim yadında deyilər baş verirdi, o yadında olanda çünki sonra anadan olmuşuz. Deməli, o vaxt mən Səniyyə rayon şöbəsindən Ali Məclisini üzvəydim, Məclis sədriydim, Aran rayonlarında fəaliyyət göstərirdim. Və bu hadisələr olanda Fuad'ı artıq gətirmişdilər, hurdumdan evə gətirmişdilər. Onda da evimiz 8-ci mikrorayonda, o vaxtı Leynin prospekti, indiki Azadlıq prospekti, o Varoskaya gedən yolun ağzında 6-cı binada idi. Və bunlar çıxmışdılar balkona, qucaqlarında uşaq, o vaxtı da hara gəldi, güllə atırdılar da. Həmən də o momentdə düşmüşdü ki, o momentdə deməli, İndiki Azadlıq prospekti ilə Binəqədi tərəfdən tanklar daxil olurdu şəhərə və əsgərlər heç nəyə baxmadan hər tərəfə atəş açırdılar, hər tərəfə güllə yapmırdılar. Yəni binalara, pəncərələrə, yoldan keçənlərə kimə gəlir də atırdılar. İndi bəzi elə dostlarımız da çalışırlar elə bir fikir yaratsınlar ki, o vaxt hansısa bir müqavimət var idi, hansısa silah var idi, nə var idi, nağıllardır. Yəni bugün o siyasətdən gelmiş insanlar, o vaxt üzdə olan insanlar. Nağıllar danışırlar, elə şey olmuyor. Heç ki, nə silah var idi, nə şey uzağı, qoş əlində tüfəynəri, of tüfəynəri var idi. Hə, onda da güllə atmışdılar və o güllə dəymişdi, balkonda bizdə şikaf var idi, taxtadan şikaf düzətdirmişdi, panelda. O vaxtda bu plastik, plastik yox idi. Güllə dəymişdi ora və balkonun yüzcüyünə, yüzcüyü daşına. O güllələrin yeri, sonra elə neçə illər qalırdı orada. Sonra bunlar görmüşdülər ki, güllə atırlar, demirlər, bəsə görmüşdülər sənə. Deməli, hələ Fuad anadan olanlar yəqin ki, talibmiş. Ona görə də o vaxtı elə ayın, yanvarın 22-si və 23-ü gedən verilişdə mən demişdim o sözü ki, əgər ekstremistlərə güllə atırlarsa, deməli, mənim 11 günlük oğlum da ekstremist idi ki, ona güllə atdılar, həmən o balkonda. Yəni yazılıb. O vaxtdan ekstremist olmalıymış da, 11 günlüyündə güllə görən adam böyüyüb ekstremist olmalıydı. Bu arada biz heç Fuadın həbsindən danışmadıq. Fuad nə üstündə həbs olunmuşdu konkret olaraq? Yəni ona rəsmi ittiham nə irəli sürülmüşdü?
Sonuncu nəzərdə tutursunuz, yəni ümumiyyətlə əvvəlkiləri də? Yox, sonuncu. Sonuncuda Fuadı Ağustos 19-da vuruşda olmalı idi, 18-13 istirahət günü idi. Amma bacısı Rusiyadan gəlməli idilər, ona görə vaxtım dəyişmişdi. Ayın 18-də səhər-səhər evdən çıxdı, işə getdi, səhər 8-in yarısında. Biz də ki, mən də işsiz adamımda yatırdım. Təxminən saat 10 idi, 11-in yarısı idi. Biz də bir fikirə ki, artıq işlədi. Gördük, qapı möhkəm döyülüb. Yoldaşım getdi, açdı qapını. Sonra mənə çağırdı ki, bəs gəliblər, gör nə istəyirlər, Fuadı soruşurlar. Dedim, Fuad işlədi. Düşdüm aşağı, gördüm ki, sonra məlum oldu ki, 10 nəfər ancaq evə girmişdilər. 10 nəfər. 12 nəfəri güya hal şahidi idi, nə bilim, nə idi. Qalanları DTF-nın və Respublika Prokurorluğunun işçiləri. Nədir, nə olur? Bəs Fuadardır, Fuad işlə. Ola bilməz, Fuad bu işlə olmalı deyil. Biri yuxarı qaçdı, pəncərəyə baxdı, biri nə bilim, bizim o yataq otağının da qapısı orada, onun cəhdəsi bir şeydi, ölkələndə açmaq çətin olurdu. Sonra sındırdılar o qapını, deyirdilər içəri. Abi, nə olur, nə istəyirsiniz, nə məsələdir? Bəs Fuadların, məşhur Fuad işlədir. Sonra getdilər, zəng elədilər, gəldilər, üzr istəyirik. Başqa qrup Fuadı götürüb, sən də bəyə evdən çıxarda, bizim o küçənin, məhlənin yuxarısında başqa bir qrup dayanır, DTX-dan olanlar götürürlər. Bu prokurorluqdan da xəbərləri yoxdur bir-birindən. Fuad artıq oradadır, DTX-dadır və yaxud indi haradadır bilmirəm. Gördülər, axtarış apardılar, dedim, axı, nədir, nə məsələdir? Amma gördüm ki, bunlar kitabları araşdırırlar, bu kitab şüqafında olan kitabları tökürlər. Bir-bir kitablara baxırlar, baxın, nə kitablar axtarırsınız və oradan da götürürlər nəyi? Buranı, sonra Məsirdin İslam kitabı, hətta yadımdadır, Yusuf Vəzir Çəmənzəminin həmin hansı povestini götürmüşdürlər. Güya bunlar dinə ait kitablar götürürlər. Baxın, bu, mən başa düşmədim doğrusu, Fuad ara, din ara. Yəni, hörməti Ruslan Qara da bilir ki, sənin də Fuadın dinə müəyyən səbəblərdən çox az qarışacağımız var idi. Və sonra da təzədən getdilər, gəldilər, mənə otağa girməyə imkan vermədilər. Həmən o hal şahidi dediklərimiz, güya mənə can yanan olmuşdular, bayırda söhbət edirdilər, bunların işverənləri. Həmən momentdə otaqdan çıxdılar ki, bəs ki, iki dənə də jurnal, nə jurnal idi, türkçə jurnallar idi. Fətullah Gülənin hansı şəkildə arxada? Onu da mən şübhələndim ki, əbi, deyəsən, nəsə, bu cəhvəzat məsələsi deyil, burada nəsə başqa şey etkilər bunlar. Dedim, əşi, şey, deyin də, bu nəyədə günahlar vurursunuz, nə deyirsiniz? Əşi, yox, ey, heç nə əsəb qaldı, yani, boş şeydir. Daha sonra məlum oldu ki, bu DTX-dadır, DTX-də saxlayırlar 10 gün müddətində və Respublika Prokurorluğunun Dövlət Təhlükəsizlik Xidməti ilə, o vaxtı nə adlanırdı, bilmiyorum, İl Təhlükəsi Nazirliyi idi, DTX. Onların bir bəyanatı oldu ki, bəs bunlar gülənçiymiş sən deməklə. Sonra bir gündən sonra, ya iki gündən sonra, ayın 20-sində, avqustun 20-sində Faiq Əmirliyini də həbs elədilər də. Bəli, məlum oldu ki, bunlar sən deməklə imamıymışlar, əsafırlar, nəymişlər, mən bilmirəm bu. Gülənlə, bunların nəsə əlaqəsi var imiş. Ondan 2 gün qabaq Fuadın necədən də qalır? Mən o gün girdim profilində, gördüm, hələ də qalır o. Demişdi ki, Allah Fətullah Gülənin evini yıxsın. İndiyəcən bizi radikal şiyə edirdilər, indiyəcən nə bilim, vahabi edirdilər, indi də gətirib eləyərlər, elə bir qabaqcadan görürmüş, indi də gəlib gülənçi edəyərlər. Yəni biz gülürdük, sadəcə o vaxtda o gülənçilərə, ümumiyyətlə o gülən söhbətinə gülürdük. Və bilindi ki, bəli, bunlar gülən imamı yemişlər, bunlarda nə bilim, hansısa kasetlər, hansısa disklər, hansısa nələr və televiziyada göstərəndə sonra mən müştərikə dedim, dedim, qardaş, o balaca kasetlər göstərir bizi. O vaxtı hələ süzələdən olmamışdır bəlkə də. Panasonic telefonlar var idi, onların avtoafiyyə çıxdıqlar bir funksiyası var idi. Magnetofon kimi bilən bir şey var idi. Da bəs o balaca kasetlər olurdu. O kasetləri sonra mən bilmirəm, başqa yerdə görməmişəm onları. Onlar o telefonlarında idi. Dedim, o kasetləri də göstərirdiniz. Haradan götürmüşdünüz onları? Yox, o oradan götürməmişdi. Onu Faiqin maşınından götürmüşdü. Dedim, yaxşı, Faiq nə edir onları? Axı, bu kaseti nəyədəsə oxutdurmaq lazımdır. O aparatlar var yəni indi. O Panasonic telefonlar yox. Həmən o magnetofonlar ki var idi, onlar balaca kasetlə. İndi hamısı diskdir və yaxud ondan sonra fleşqadır, ondan sonra nə bilim, nə deyirsiniz olaraq, o yaddaş kartalardır, cədirdir. Nəyəsə çox gülün şəraitdə. Sonra bu 10 gün müddətində nə baş verdisə, yəqin ki, burada Türkiyədəki deputatların işə qarışmağı, Türkiyə mətbuatının işə qarışmağı ki, əvvələ biz bilirik gülənçi sözdə harladır. Gedin gülənçiləri prezident aparatında axtarın, təhsil nazirliyində axtarın, Sokarda axtarın, o vaxt ki, energetika nazirliyində axtarın. Bizim adımızdan istifadə eləmin, özür nə bilirsiniz edir. Və bunlar əlahəyə düşdülər, 10 gündən sonra Fuadı keçirdilər Kürdəxanaya. Yəni artıq işə verdilər prokurorluğa, DTF gördü ki, bu iş alınmır. Prokurorluq da nə versin, neynəsin, bunun haqqında vəzifə səlahiyyətini aşma və qeyri-qanuni axtarış əməliyyat tədbirləri aparma, nəsə belə bir maddələr verdilər, 302-308.
Sonra da 7-8 ayda sonra danışdı, yox, burada elə bunlar birincisi, onların birinci hissəsi ilə yox, ikinci hissəsi ilə olmalıdır, yəni alt cəzada. Onların birində 2 ilə kimi, birində 3 ilə kimi idi. Onlara elədilər ikinci hissəsi ilə, nəysə də bax, belə bir şey fikirləşdi. Neçə il verdilər FUA-da? FUA-da 4 il verdilər məhkəmədə, yəni prokuror 7 il istəmişdi, 4 il verdilər. Orada belə oldu ki, 308-ci maddəni birlə elədilər, 302 ikinci hissə ilə qaldı. Güya bu, adi sizi ilə danışdığımız bu kompüter kimi bir kompüterdən istifadə edibsə, deməli xüsusi texniki vasitələrdən istifadə eləməklə, nə bilim, hansısa bu axtarış işləri aparır, əməliyyat işləri aparır. Biraz da sevindim ki, Fuad axtarış əməliyyat tədbirlərdə aparılmışsam bundə. Anırsınız ki, o işi aparanlar o vaxt önündə onlarla əlaqəmiz olurdu da, hər halda mehribanlaşmışdı o bütün o tikən insanlarla. Onlar özləri də dedilər ki, valla da bir göstəriş belə idi, biz buna eləməli idik də. Yenə bağışlayasınız onlarda. Yox, əlaqəm yoxdur, tanımıram artıq onları. Yəni bu başqa işlərdə də, onda məsələn mən başqa işlərdən qədərimiz yox idi, bizim o başqa işlərdən qədərimiz yox idi, yaxşı ondan sonraki işləri götürdü. Salih Müstəmlik günün işində güvənəydi ki, ondan daha ciddi idi. Hamısında gülünç maddələr, hamısında gülünç itanlar, heç cür özlərinə zəhmət də vermirdilər nəyəsə sübut edilməyə. Məncə elə ən gülüncü Fuada verilən idi, Fuad, Faik bəyə. Ən azından Fuadı ona görə çəkinəm ki, Fuadı mən şəxsən özüm də tanıyırdı. Mən o sualı sənə verəcəkdim ki, az ismisiniz bir yerdə, indi durub bunu. Yox, burada sualları mən verirəm, nə bəy? Hə, durub indi bunları dini cəhərlərlə əlaqələndirmək. Ruslan bəy, hansı gününcüdür? Valla, indi ola bilsin ki, kiməsə hamıya elə gəlir ki, onun işində, onun evladının, onun ailəsinin işində ən gülünc, ən mənasız bir iş görülür, heç bir əndazəyə sığmayan hərəkətlər olunur. Bax, bu gün Gəncə məhbuslarının apellyasiya məhkəməsində idi. Baxın, hansı çıxır danışırsa, hamısının içində sadəcə anlaşılandır. Yəni, kənardan baxan üçün anlaşılandır. Şahiddə bir-birinə ciddiyyətli ifadələr verirlər. Biri deyir ki, bu adam gəlmişdi Gəncədə, o İzra Hikmətinin qabağındakı meydanda, monitorun yanında. Obursu deyir, yox, gəlmişdi pləkənin üstündə. Obursu deyir, yox, çayxananın qabağında skamyada oturmuşdu. Şahiddə. Polisin biri deyir ki, bu mənə təpi attı, obursu gələndə deyir ki, yox, bu mənə yumruq attı, tamam başqa yerdə olar. Saat nəticədə planda. Eyni vaxtda, eyni adam bir polisə 200 metr aralıda birinə təpi atıb, o yanda da birinə yumruq atıb. Azərbaycanda matriçalar yetişir də bey. Belə çıxır da, belə çıxır. Bu nizadır, nədir ki, bu getdi birinə burada yumruq atdı və həmən saniyədə, həmən dəqiqədə də İzra Hikmiyyətinin arxasında başqa bir polisə müqavimət göstərdi. Və elə maddələr ki, hətta qoyulan günahı da onun, tutaq ki, bu hansısa polisə müqavimət göstərir, tutaq ki, bu aksiyada iştirak edir. Axı, bunlara üstündən təzədən ölümə cəhd. Təcrübən adam öldürmək, Azərbaycanda olmayan, nəinki Gəncədə həmən anda, Azərbaycanda olmayan insana ölüm, kimisə öldürmək cəzası, maddəsi verirlər. İttihamı verirlər. Bilirsiniz, tamamilə gülünc deyəndə gülüncdür, oraya ağlamalıdır, bu faciədir, bu komediyadır. Yəni, artıq bunlar özlərinə zəhmət də vermirlər ki, hansısa bir səliqədə iş görsünlər, neynəsinlər. Fuadın vaxtında, Fuadın tutanda, heç olmasa bunlar çalışırdılar ki, hansısa bir şahiddəsə, yadınızdadır da. Yadınızdadır, bəli, mən olmuşam məhkəmələrdən. Məsələrdən üzr istəyirəm, kimləri gətirdilər? Məsələn, əl verməyi özümüzə yaraşdırmadığımız insanları gətirmişlər və onları da hətta şikayətçi deyildi. Gəncədə də nəsə axtarmışdılar, nəsə 6 aydan, 7 aydan sonra təzədən şahid axtarırdılar, təzədən faktlar axtarırdılar. Düzdür, sonra hamısı boşa çıxdı, yəni o adamlar da şikayətçi deyildi və o adamlar da dedilər, biz zərər çəkmək üçün. Nəysə, indi onu da axtarmırlar. İndi şahidə də ehtiyac yox. O yadınızdadır, Salihin məhkəməsində, Salih Rüstəminin məhkəməsində o parkda fəhlə kimi işləyən adamı ki gətirmişdilər ki, güya bu həmin anda parkda olub, Salih Rüstəmini saxlayanda. Bu, Salih Rüstəmini tanımırdı, çünki həmin anda Salih Rüstəmi olub, dövlət yol polisi postunda, Şəmkirlə, nə bilim, Gələbəyin arasında harada, oradan 10-15 kilometr aralıda olub. O bayra çıxanda döndü dala, dedi, mənim günümə küşsünüz, bilərsiniz ki, mən burada nə çəkirəm. Həmən adam, həmən şahid, dırnaq çərsi şahid, üzə duran. Başa düşürsünüz, gətiriblər şahidi, bu adam onu tanımır. Bu zəhmət də çəkməyirlər ki, heç olmasa bunu ona göstərsinlər, heç olmasa desinlər ki, bunu harada saxladılar, əynində nə var idi, əynində olan paltarı da deyərdim. Orxanda da həmən işlər oldu, Orxan baxışlarının da işində. Yenə biri deyir ki, mən gəldim, götürdüm Orxanı, qoydum maşına, hətta əməliyyat işçiləri, ötkülən mübarizə edərisi işçiləri. Olursa deyir, yox, mən apardım. Yaxşı, bunu kimi aparım? Orxanı iki yerə bölüb aparırlar, birin başqa yerə, birin başqa yerə. Dəhşətdir. Kimsə tutublar, küçədən gətiriblər ki, bəs mən gördüm, mənə çağırdılar, mən orada ifadə verdim, neynədim.
Polis deyir ki, bunu biz elə çıxdıq küçəyə, küçədən gətirdik. Bu isə deyir, yox, mən oturmuşdum filan yerdə çayxanada, filan kəs gəldi ki, gəqədək, güzəl olanda da verir də, bəs hal şahid olacaqsan. Artıq özlərində zəhmət də vermək istəmirlər. Bunlar, çünki hər şeyə tuturlar. Bunlar hakimiyyətdə qalmaq üçün nə artıq Avropa ilə bunların işləri var, nə qərblə işləri var, nə daxili fikirlə, daxildəki fikirlə, nə xalqla, heç nə işləri yoxdur. Mümkün qədər bir gündə artıq olsa hakimiyyətdə qalsınlar. Ona görə nə deyirsən edirlər, nəyə deyirsən edirlər. Yaxşı bəy, siz konkret olaraq siyasi məhbusların koordinasiya mərkəzinin üzvü kimi İndi hər iki şeyi gətirdiniz də, nümunə kimi çəkdiniz ki, məsələn, Gəncə olayları və yaxud Salih Rüstəmliyin işi. Başa düşdük, mən konkret olaraq siyasi fəaliyyətlə məşğul olmağın çətinliyi midim və yaxud da qorxulluğunu aradan götürmək istəyirəm. Sizin oğlunuz konkret siyasi fəaliyyətlə məşğul olurdu, uğurlu bir kariyerası da var idi. Qəşək yazıları da olurdu, onun azadlıqda yazıları da gedib. Amma, məsələn, Gəncə olaylarında Siz indi bütün məhkəmələrdə olursunuz, məndən də qat-qat məlumatlısınız bu barədə. Hər halda siyasətə qarışmayan daha çox adam var. Nəinki qarışan, elə deyilmi? Məsələn, mən fikirləşmirəm ki, özümü o situasiyaya salım ki, tutaq ki, mən heç bir siyasi fəaliyyətlə məşğul olmuram, heç nə eləmirəm. Yəni, İlham Əliyev Cənab prezidentimdir falan deyən adamam və mənə tuturlar siyasi fəaliyyət üzərində, heç bir şey üstündə. Amma yenə baxanda, məsəl üçün, adam özünə təskinlik verir ki, mənim oğlum, məsəl üçün, bu sözü dedi, getdi və yaxud bu şeyi elədi, getdi. İndi qıraqdan bizə baxan tamaşaçılarımız neynəsinlər? Yəni, bu adamlar siyasətə qarışsalar da həbs olunmaq təhlükəsi var, qarışmasalar da həbs olunmaq təhlükələri var. Yəni, səncə hansını seçsinlər? Adam dilemma arasında qalır da, mən neyiniyim? Ümumiyyətlə, bu siyasi məhbus məhbumu, özünüz bilirsiniz, bu beynəlxalq aləmdə qəbul olunmuş kriteriyalar var. Yəni, 5 əsas əlamət, 11 başqa əlamətlər var. Və indi də biraz, necə deyim sözə, ola bilsin ki, kriteriyaların aydın olmamasından irəli gəlir ki, bunların hansısa biri, ikisi uyğun gələndə bunu siyasi məhbus saymaq olar və yaxud hamısı uyğun gəlməlidir. İndi gəlin belə götürək ki, hər halda bunların əsasları uyğun gəlirsə, biz onları siyasi məhbus kimi elan edirik. Biz deyəndə mən özümü nəzərdə tutmam, ümumiyyətlə, əvvəlcədən bu adamlar siyasi məhbus elan olunub. Baxın, elə indiki faktiki siyasi məhbuslarımızda da nə qədər siyasi fəaliyyətlə və yaxud hansısa ictimai fəaliyyətlə məşğul olmayan insanlar var. Götürək, Siyazən qrupun, indi azad olunublar da şuralar hamısı, Siyazən məhbusları, sonra Biləsuar məhbusları, Eurovision, sonra Səyid Dadaşbəyli dəstəsi, sonra Nardaranın böyük bir hissəsi, əhəmiyyətli dərəcədə böyük bir hissəsi. Bunlar heç bir nə siyasi, nə ictimai fəaliyyətlə məşğul olmayıblar. Kimsə bayırda etirazlar keçir, məsələn, deyək Siyazəndə, sosial önümdə etirazlar keçir. Bu adam da çayxanadan çıxıb, stakanı silə-silə, çayxanada işləyir. Baxıb bu əvvələ ki, nə olub, nə baş verir, burada nə baş verir? Düşüb kameraya və həmin adama 3 il yarım iş vermişdilər. Və ya bunlardan da kimsə həmin adamlarla, deyək, Talib Bağırzadə ilə və yaxud Abbas Hüseyin ilə və yaxud kimləsə bir yerdə namaz qılır da. İndi bunlar dindardır, bu adam məcciddə namaz qılmalıdır, daharda namaz qılmalıdır, çayxanada bilməyəcək ki namazı. Bu, onun namaz qılmağından ötürü aparıblar, o adamın ümumiyyətlə heç bir hadisədən xəbəri yoxdur və heç Müsəlman Birliyi hərəkətinin də üzvü deyil. Və bugün Gəncədə də heç biri, inanın ki, o adamların heç biri nə siyasi fəaliyyətlə, nə də hansısa bir ciddi ictimai fəaliyyətlə məşğul ola bilsin, hansısa bir ictimai təşkilatın üzvü ola bilər, mən bilmirəm. Amma ciddi ictimai fəaliyyətlə və siyasi fəaliyyətlə məşğul olmayıb. Bu 100%-dir. Yəni, bugün üzdə olan iki nəfərdir də, səhv edəmirəmsə, 70-dən artıq da artıq sayıb. O qrupların hamısını götürəndə, 11 qrupun hamısını götürəndə. Bu adamlar heç fəaliyyətlə məşğul olmurlar. Məsələ burada başqadır. Məsələ ondadır ki, bu proseslər özü siyasi nöqtəyi nəzərdən yaradılmış proseslər idi. Nardaran prosesi də belə bir şey deyil. Siyazəndə də yeri gəlsə, adi insanların etirazı olmuşdu, sosial narazılığı olmuşdu, onun əsasında gətirib onu siyasiləşdirmişdilər. Qubada da belə şeylər olmuşdu, İsmayıllıda da, başqa yerlərdə də və Gəncədə də məhz belə bir şey olub. Sadəcə, hansısa bir insan öz narazılığından gedib cinayət edib, həqiqətən cinayət edib, indi münasibətimizdən asılı olmayaraq cinayət obyektinə və subyektinə. Gedib kiməsə güllə atıb, kimisə öldürüb, kimisə vurub. Və bu hadisələrdən sonra da insanlar həmən o narazılıq dalğasında çıxıblar küçələrə və yaxud meydana. Burada da iki nəfər yenə də cinayət törədib. Yəni, adını nə qoymağımızda asılı olmayaraq. İki nəfər polis üçün, Allah rəhmət eləsin, öldürüblər. Amma axı yaxşı, tutaq ki, bu insanlar qalanları
öz narazılıqları bildirmək üçün gəliblər və yaxud səsküyə gəliblər. Yaxşı, bir şəhərdir də. Mən əgər görürüm ki, çöldən hansısa səsdir, mən nəyəcəm? Evdə oturmayacam ki, çıxacam ki, baxıb görürüm nədir də. Bu insan gəlib ora. Kameraya düşür. Bəli, bunu tutublar, aparıblar. Amma məsələnin mərisi başqadır axı. Nadaran məsələsi nəyə görə təşkil olunmuşdur? Nadaranda silah var idi, nadaranda siyasi, nadaranda qiyam var idi, ya üsyan var idi, ya inqilab var idi. Nadaranı yaratmaq lazım idi, nadaran hadisələrini yaratmaq lazım idi, yaratdılar. Sonra da gəncə hadisələrini yaratmaq lazım idi. Bilirsiniz, burada məqsəd müxtəlif olur. İndi mən bu tərtan hadisələrini qarışdırmaq istəmirəm, bura bir söhbət uzana bilər. Məqsəd başqa olur. Məqsəd hansısa işlərindən nəzəri yayındırmaq üçün, hansısa cinayətlərdən diqqəti yayındırıb başqa istiqamətdə yönətmək üçün ortada şov yaradmaqdır. Hökmən bir şov yaradılır, kimlərsə özün elə göstərir ki, bu dövlətin dayaqları biz olmasa bu dövlətdə dağıdarlar və bir tərəfdən də baş qatılır. Bir tərəfdən də insanların gözü qırmaq üçün, insanların gözünü qırmaq üçün, insanları qorxurmaq üçün ki, baxın ha, hətta sizin küçədə iki nəfəri bir yerdə yığılıb, hakimiyyətdə narazılığı bildirməkdən ötürü də sizin qana gedə bilərsiniz. İstədiyimizi eləyə bilərik, istədiyimiz maddəni üstünüzdə qoya bilərik, silah da ata bilərik, qadağan olunmuş kitab da, narkotik də fərqi yoxdur. Hətta bilirsiniz, indi belə bir dərb var ki, qabaqlarına qoyurlar ki, özü seçkinə, silahı seç, ya narkotik seç. Demokratik cəmiyyətdir də bey. Demokratik cəmiyyətdir, hə, azad seçim hüququ verirlər ki, özün seçkinə neylə getmək istəyirsən soğuka. Bax, burada da həmən hadisələrdir. Yəni, məsələ özü siyasi olduğuna görə həmən insanlar haqsız həbs olunurlar. Hə, indi burada gəlir başqa şey. Yəni, bura mən çox vaxt ayırmaq istəmirəm, bu çox olunan söhbətdir. Amma burada başqa bir incəlik də var ki, hələn o siyasi məhbusların içində siyasi və yaxud ictimai fəaliyyətlə ciddi bəşi olan insanlar var. Olub və var, elə deyil. Və tamamilə günahsız, tamamilə özləri də bilmirlər bugünkü günəcə. Səhər Dadaşbəyli dəstəsi 11 ildir, 12 ildir də otururlar içəridə. Hələ də bilmirlər ki, bunlar nədən tutsunlar, özə də yerə gücün məhbusları. Bax, belə insanlar da var. İndi, münasibəyət aydın məsələdir ki, mən deyək, əgər məni hüquq müdafiəçisi hesab edirsən və yaxud başqa hüquq müdafiəçisi, bunlara eyni cür yanaşmalıdır. Yəni, siyasi məhbusdur, fərqi yoxdur. Bir dəfə hansısa bir bezib bu hakimiyyətin o addımlarından, bu hakimiyyətin haqsızlığından bezib, hansısa bir, belə deyək, qəhrəmanlıq hadisəsi edən insan da siyasi məhbusdur, ardıcıl sistemli siyasi mübarizə aparan da. Və təsadüfən həmən hadisələrin gedişində tamamilə günahı olmadan və hadisələrdən xəbəri olmadan həbs olunanda münasibət hüquq müdafiəçiləri tərəfindən və qalan ham tərəfindən demək olar belə olmalıdır bir şərtlə. Burada yəqin ki, hardasa siyasətçilər özləri üçün, ictimai fəaliyyətdə olanlar özləri üçün müəyyən edəməlidirlər ki, gələcəkdə hansı yolu seçmək daha düzgündür. Belə bu adi insanlara, əsrarlı insanlara da aiddir. Ki, yaxşı, əgər mən evə küçədə getdiyim yerdə də, çayxanada oturduğum yerdə də, hansısa bir olaya baxdığım yerdə də məni həbs edəcəklərsə, deməli, burada ədalətsiz hakimiyyət var, hüquqi olmayan dövlət var. Yəni, insanların hüququnu qorumayan dövlət var, hakimiyyət var. Deməli, bu hakimiyyətə qarşı nə etmək lazımdır? Sistemli mübarizə aparmaq lazımdır. Sakin, sivil yolla mübarizə aparmaq bu hakimiyyət gedənə kimi, ya bu hakimiyyət hansısa düz yola gələnə kimi, ya da bu hakimiyyət gedənə kimi. Onu da mümkün olacaqlar. Ona görə də burada bilirsiniz, biraz incəlik bundan ibarətdir ki, biz bir tərəfdən istəmirik o fəaliyyət növləri ilə ayrılmağa, siyasi məhbusları, o kateqoriyaları ayrılmağa. Biz ayrılanda ancaq ayrılır ki, jurnalistlər, bloggerlər, yazarlar, gənc fəallar, dindarlar. Amma o cür ayrılmırıq. Amma yəqin ki, ciddi siyasi fəaliyyətlə məşğul olan insanlar bundan bir özləri üçün bir çıxış yolu tapmalıdırlar. Yəni, yəqin ki, hansısa bir kateqoriyalara bölməlidirlər ki, mübarizənin strategiyasını müəyyən eləmək üçün. Ki, mübarizə gəlib Allah eləməmiş. Mən çox qorxuram ondan ki, demokratik müxalifətin bu cür boğulması, adi bayram tədbirlərinə imkan verilməməsi, liderlərin, aktivistlərin heç bir səbəb olmadan tutulub aparılması, cərimə olunması, sütdalıq həbslər, uzun müddətə həbslər gətirib onu çağırda bilər ki, spontan, heç kim tərəfindən edarə olmayan proseslər gedə bilər. Elə proseslər ola bilər ki, onda heç biz istəsəyik də o proseslərin qabağını ala bilmələr yox, proseslərin qabağında deyən bilmələr yox və Allah o günü göstərməsin. Amma belə məlum olur ki, kimlərsə planlı surətdə ölkəni ona aparmaq istəyirlər. Yəni, güya bilmirəm indi, planlı surətdə budur ki, ya bilə-bilə aparırlar ona, ya da özlərin lazımlı bir şey kimi göstərmək üçün ki, biz bu hakimiyyətin dayaqları, biz olmasa hakimiyyət gedər, bax bunu göstərmək üçün.
Bunu da bugün artık hamı başa düşürüz, onu da bilirsiniz. Mən indi kimlərlə isə kontakta oluram, kimlərlə isə ünsiyyətdə oluram və görürəm ki, hətta hakimiyyətdə işləyən, hakimiyyətin hansısa qolunda təmsil olunan insanlar da artıq bunu görürlər, bunu başa düşürlər və bundan çox narahat olurlar. Kimlərdir, hansısa bir qrupdur, kimdir, bilmirəm indi, mən bunları bilmirəm. Yəni, siyasətlə ciddi məşğul olmadığıma görə bu artıq fikir deyə bilmirəm. Amma indi bilmirəm, bu hansısa bir qrup... Tamam bəy, sualın əsas hissəsinə keçək. Xalq nə etməlidir burada? Xalq yəqin ki, öz söz, ən azından öz sözünü deməyi bacarmalıdır, öz sözünü deməyə alışmalıdır. Yəni, görünür də, bu görünən dağı nə belədirsə, bu görünür ki, hətta sən siyasətlə məşğul olub, bu sözü özürlüdür. Siyasətlə məşğul olmasın da səni məcbur edəcək, siyasət sənə məşğul olacaq. Sən siyasətə tərəf gelməsin da siyasət sənə tərəf gələcək, hamısına, hamının qapısı da ölə bilər. İndi bu, Rus ruletkası deyirlər, bu baraban fırlandı, bilmirsən patron hansı oyuqdadır. Bu da hər dəfə çəkilir tədil. Və əvvəl-axır bir dəfə patron yuxarıdakı oyunda olacaq da və o ateş açılacaq. Ona görə də xalq yəqin ki, heç olmasa azından hadisələrə ayaq yanaşmalıdır, heç olmasa izləməlidir baş verən hadisələri və özü üçün nəticə çıxartmalıdır ki, belə yaşamaq olmaz, doğrudan da artıq belə yaşamaq olmaz. Bilirsiniz, mən indi gətirməyəcəm burada heç bir misalları, vaxt almaq istəmirəm ki, hansı iqtisadi böhrana gətirib çıxardır, hansı siyasi böhrana gətirib çıxardır, torpaqlarımızın işğalda olmağının səbəbləri nədir ki, bugünkü günə cəmiş bizim heç kim haqq sözümüzə də inanmaq istəmirlər, haqq sözümüzə də baxmaq istəmirlər. Bunların hamısının səbəbi axı bu susmaqdır, bunların hamısının səbəbi bunlar getdiyidir. Nə vaxta kimi olacaq bunlar getdiyidir? Bilmiyorum, qabaqlar trollarda belə bir qayda var idi. Siyasi məhbuslardan söz düşəndə onlar biraz etik yanaşırdılar bu məsələ, elə bilsən biraz yumşaq yanaşırdılar. Özləri də başa düşürdülər ki, bu elə bir məsələdir ki, buna toxunmayaq da. İndi qalan məsələlərdə hörmətli prezidentimizin uğurlu siyasət nəticəsində Azərbaycan filan şey edir, filan şey edir, filan şey edir. Əsas söhbətlər belə gedirdi. Və o şəxsi söyüşmələrdə, o şəxsi didişmələrdə də sosial şəbəkədə bu məsələ kənarda qalırdı. Son vaxtlar ki, bu təzə ordu yaratdılar, təzə troll ordusu. Yəni, bunlar artıq bələdiyyə işçiləridir, sonra Azenerjinin Nəqliyyat Nazirliyinin, ki, Nəqliyyat və Yüksək Teknologiya Nazirliyinin Asar Xidmətin trolları moddan düşür. Çünki onlar çox mədəni danışırdılar. İndi işə cəlb olunub, artıq bunların şantaj ödəyib işə götürdü. Yəni, hansısa risk qrupları, bir rüsumlərdən söhbət gedir də, qanunla problemi olan gecələr işləyən adamlar, hanımlar, bəylər, bilmirəm. Bu adamları götürəndən sonra bunlar daha agresivdirlər. Bunlar istədiyin sözüdür. Yəni, bunlar öz həyat tərzlərinə görə, bunlarda abır həyat deyilən şey yoxdur. Ona görə də artıq burada gəlir çıxır o məsələyə ki, bunlar artıq bütün o qırmızı xətləri də keçirlər. İstədiyin sözü də deyə bilərlər, istədiyin söyüşü də söyə bilərlər. Və mən bilirəm ki, o mənlə işləyən, belə şərti olaraq belə adlandıran da, mənlə işləyən trolların da içərisində belələri də var, belələri də var. İndi baxarım, bu belə işləyən. Bəy, belə deyək də, adamlar deyirsiniz şantaj edirlər və yaxud da, nə bilim, nə nəsə qorxudurlar, adamın üstündə cinayət işi var və s. və ilaxır və yaxud məktəbdə işləyir işlə işdən çıxardarır və s. Bu, məsələn, məcburi troll olmuş adam necə o trolluqdan canını qutarsın, nə desin canını qutarsın? Siz onlara nə təklif edirsiniz? Heç cür. Çünki çalışıb o yola düşmək lazımdır. O yoldan çıxmaq yəqin ki, çox çətindir. Bilmirəm, mən necə deyim, o yolda olmamışam ki, bilim ki, o hansı hissləri keçirdilər o insanlar. Bilirəm ki, onlar da hamıda vicdan hissi var, Ruslan bəy. 100% vicdansız olmayan insan yoxdur. 100% vicdansız insan yoxdur. Hamı insandır, hamı da bu trolldur bəy. Onlar o əziyyəti çəkirlər. Onlar o trolluğu eləməklə bərabər başa düşürlər düz yol götürməklər, düz yol eləmirlər. Amma onlar məcburdurlar bu işi görürlər və onu ola bilsin o dərəcədə ciddi də qəbul eləmirlər ki, bilirsiniz, mən eşitdiyimə görə güya proqramlar var ki, yəqin dəfələrlə sorası gəlir də, müxtəlif adlarla olan trolların eyni cümləni, eyni teksti olduğu kimi aydın da bəy, bunlar idarə olunurlar. Post, mən demək istəyirəm nədir? Bu adam çıxmaq istəyir. Nəyi özündə şüar tutub çıxmalıdır? Məsələn, mən ləyaqətli yaşamaq istəyirəm. Mən kimsə acından ölür Azərbaycanda. Yəni, Azərbaycanda konkret acından ölən adam var. Ümumiyyətlə, yəni, hamı bir tikə çörəyin qazanır. İstənilən cürdə, yəni. Məsələn, mən işləmədiyim vaxtlar var idi. Hətta onda belə yeməyə bir tikə çörək tapırdım da.
Uslan Bey, acından ölen adamı olabilir bile bilmezler. Bu işe de böyle deyirler, acından ölen insanlar değil. Bu insanlar hamısı müəyyən dərəcədə rutsa, söz var, kruçuka kesmiş insanlardır da, hansısa vasitəyle. Bunları ya işten qovmaqla hədəliyib, bu yolu götürürlər, ya hansı cinayetçi açırlar, o Fuad'ın şahitleri kimi, Fuad'ın cədvanları kimi. Hansısa bir cinayetçi var, ya uzadır da, Bakışar Baş Polis İdarəsinin siyahısındaydı, o Məhəmməd adında yüzə duran və məlum oldu ki, nədən ötür, çox iğrənd, çox utanç gətirən bir hərəkətdən ötürü. Belə adamları götürürlər, olur ki, onlar çox çətinliklə çıxa bilirlər, ama aydın məsələdir, o qabaqçılar ki var idi, həmən o insanlar aydındır, kim acından ölür ki? İşləməsin asan xidmətdə, işləməsin yüksək texnologiya nazirliyində, işləməsin bələdiyyədə və ya ucuzəkdə və ya məktəbdə geçsin başqa yerdə işləsin. Amma bu da çətindir də, biraz çətindir. İki vaxtda heç kim işini itirmək istəmir, heç kim o dəyərini qazancı itirmək istəmir. Amma o da hər halda yəqin ki, bu adamların da bir çoxunda ola bilsin ki, belə bir şey var. Vicdanları uyanır ki, axı mən tamamilə haqsız iş görürəm. Mən axı qarıya, nə vaxta ki, ağa qara, qarıya ağ deyəcəm. Olmaz axı belə. Olur, belələri də olur. Hətta belə bir faktlar da düzdür. Mən şəxsən tanımıram o adamları. Ancaq mənə belə faktlar da gətirdilər ki, o adamlar gəlir, üz istəyib ki, indiyəcəm bu yolu tutmuşdum filan səbəbdən. Bundan sonra uzaqlaşır. Nə bilim, mən bu məsləhəti verə bilmərəm. Hansı yolu tutunlar, neyəsinlər, özləri bilər, Allahları bilərlər. Məncə, yaxşı da məsləhət verdiniz. İnanıram ki, nəsə götürən olacaq. İnanmaq istəyirəm ən azından. Çünki bir cəmiyyət vicdansızlaşırsa, cəmiyyət soyuqqanlı olursa, biz nəyə oxşuyur? Elə bil ki, kimisə dar ağacına çəkirlər, bilyətin altına verirlər və qıraqdan bir insan toplusu var ki, əl çalır ki, öldür onu, öldür onu. Bu insandır. İnsanlığa dəyər vermək lazımdır. Bu qədər ucuzlaşmaq lazım deyil. Roma arenalarında, qladiatorların döyüşündə, qladiatorun qalıb olanda, o qalib qladiatoru baxır da tribunlara və orada insanların böyük bir hissəsi ya barmağını aşağı tuturdu, ya yuxarı tuturdu da. İndi necə bilirsiniz, o barmağın aşağı tutan günahsız insanın, yəni faktiki olaraq o idmançıdır da, qladiator belə deyək də, indiki dinləndüsü, yürək olsun, elə idmançıdır və barmağın aşağı tutan onun məğlub olduğuna görə, hamısına vicdansız demək olar onların. Mən bu sualın cavabını bilmirəm. Bilirsiniz, bax, yenə o söhbətimizin əvvəlinə qayıdırıq, yenə o yanaşmalar arasıdır da, axı o Roma sakini, həmən o azad Roma sakini, hansı ki barmağın aşağı tuturdu ki, öldürgən onu, o məğlub olan qladiatora. Bunun o tərbiyəsi, o dünya görüşü yox idi. Bu başa düşmürdü ki, həmən o qladiator da bunun kimi insandır, bunun balaları kimi, bunun ayda üzvləri kimi bir insandır və o yaşamalıdır. O elə bilirdi ki, o artıq o onun o hüququ var. Bugün də cəmiyyətin böyük bir hissəsi, mən sizə deyirəm, bax, bu sözə fikir verin, böyük bir hissəsi və hətta yanımızda olan insanların da müəyyən bir hissəsi. Bir fikirləşir ki, nəyinsə xatirinə hansısa dəyərləri ayaqlamaq olar, hansısa dəyərlərin üstündən keçmək olar. Çünki bunun qabağında daha ulu bir məqsəd var, daha ali bir məqsəd var. Deyək, dövlət maraqları, milli maraqlar, nə bilim, torpaqların ərazi bütövlüyü, belə maraqlar var ki, onların xatirində nəyəsə qurban vermək olar. İnsan hüquqları, insan azadlıqları, ifadə azadlığı, şəffaf seçkini, bunların hamısını qurban vermək olar. Çünki burada filan məqsədi var. Mən sizə bu insanların adını da çəkə bilərəm, onları yüzlərlə göstərə bilərəm. Hətta ətrafımızda olan insanlardan da, hörmət elədiyiniz insanlardan da. Ona görə mən deyirəm, o yadınızdadır bizim söhbətin ortasında o bağışlanma məsələsi. Mən nə tər onu günahlandıra bilərəm və yaxud nə tər o adamı mən bağışlaya bilərəm? Yox, orada nə günahlandırma... Hər halda bəy, biz 20-ci əsrində danışırıq, qladiatorlar olublar, məsələn, 6-cı əsrdə, 4-cü əsrdə, eramızdan əvvəl. O vaxtdan bu bağa insanlıq dəyişib. Mənim hal-hazırda yaşadığım Fransada bilyətinlərin qaz vırıb qazan doldurduğu, hər gün qan sıçradığı vaxtlar olub. Amma bugün fransızlar hansı mədəniyyətə sahibdir, Fransa cəmiyyəti hansı yerdədir, amma Azərbaycan cəmiyyəti hansı yerdədir. Bugün burada məsələn, 4 gün bundan əvvəl mühacirlər etiraz aksiyası keçirmişdir. İnanın Allaha, ora mühacirdən çox fransız var idi. Yəni, fransızlar mühacirləri dəstəkləyib öz hökumətlərinə bu nə vicdansızlıqdır, insanları küçələrdə buraxmışsınız falan deyib. Yəni, Fransa cəmiyyətinin ictimai şüuru o dərəcədə qalxıb. Amma bizdə hər hansı bir baltalanan adam olanda bir növ vəhşilər var ki, gözləyirlər ki, baltanın biri də özləri vırsın. Və mən sizə adı bir misal gətirim də. Bax, o son seçkilərdə, Avropa Parlamentində son seçkilərdə yaşlılar və liberal demokratlar səsləri artırdılar. 39 keçən dəfəkindən artıq səs liberal demokratlar aldılar. 20 neçə səs artıq əvvəlkindən, əvvəlki seçkilərdən artıq yaşlılar aldılar.
Amma sosial demokratlar, yadımda deyil rəqəm, 30 neçə nəfər az səs aldı, elədir. Bax, bu özü də o yanaşmanın dəyişməsini göstərir. Liberal dəyərlərin, Avropada qeyd-qeyd inkişaf eləməyin, liberal dəyərlərin artıq şəksiz, ümumi maraqları çevirməyini göstərir. Amma indi gəlin boynumuza alaq da, Azərbaycanca danışılıb, indi bilmem, bunu kimsə durub tərcümə edəcək ki, düşmənlər bizim danışdığımıza işə də. Neylə bağlıdır ki, ətrafımızda olan ölkələr bir-bir azadlığa çıxırlar, demokratik inkişaf yoluna düşürlər, Avropa dəyərlərini qəbul edirlər, tək bir Azərbaycan qalıb ortada. Az qalıb ki, daha İran da demokratik dəyərləri qəbul edir, çoxluq kimi, tək bir Azərbaycan qalıb ortada. Yəqin burada tək hakimiyyətin amansızlığı, tək diktaturanı yoxlandırmaq lazım deyil, hər halda... Özümüzün də günahımız var da, biz cəmiyyət kimi günahkarız. Cəmiyyətin özünün də çox böyük, əsas günah cəmiyyətin öz günahıdır ki, cəmiyyət yəqin ki, buna hazır deyil ki, hələ ki, dözür də. İndi, niyə Ermənistanda dözmədi, niyə Ukraynada dözmədi, niyə Gürcistanda dözmədi, Azərbaycanda dözür, artıq bu sualın cavabı məndə yoxdur. Mən bu sualın cavabını deyə bilmirəm və deyəndə də başıma daşlar yağır hər tərəfdən, hətta ən yaxın məsafədən də daşlar yağır, uzaqdan yaxsa cəhənnəmə. Hər halda insanlar fikirləşir ki, cəmiyyəti kökləmək lazımdır müsbətə. Amma hər insan da özündə, istər bizim tamaşaçılar olsun, istər bu verişi sonradan izləyən insanlar olsun, fikirləşməli də özündə. Yəni, mən bu həyatı istəyirəmmi? Niyə mən fransızlar kimi yaşamayayım? Niyə mən ispanlar kimi yaşamayayım? Niyə mən almanlar kimi yaşamayayım? Ən azından düşünməlidir də yəni. Ruslan bəy, və hətta bunu da deyə bilərəm ki, mən bunu həmişə deyirəm ki, niyə bunu ancaq, belə deyək, demokratik düşərgədə olanların çox az bir hissəsi deyir və həmişə də bu sözdən ötürü başları ağrıyır, həmişə bu məsələdə ötürü başları ağrıyır. Niyə hamı bunu demir, niyə hamı özün yaxşı göstərməyə, nə bilim, cəmiyyətin çoxluğun, lap demokratik düşərgənin çərtdəki çoxluğun düşündüyü kimi düşündüyün göstərmək istəyir, halbuki çoxluğu başqa düşünür. Hamı elə bir sən ehtiyat edir, onları düşündüyün, narahat olduğunu deməyə. Bu axı ən çox elə süz media mənsublarının vəzifəsidir, bu axı siyasilərin işidir ki, olduğu üçün, hər şey olduğu üçün yanaşmaq, düşündüyü üçün demək. Çox adam bunu düşünür, çox adam bunu başa düşür. Heç kim də demək istəmir ki, güya bunu ilə elektoratları itirəcəklər, güya bunu ilə ətrafındakı insanlarda bir şübhə yarada bilərlər ki, aha, hamı kimi fikirləşmir, bunun danışmağına bax, bunun fikirləşməyinə bax. Yox, bəy, hər halda mən azad fikrimi deyirəm. Mənə görə, istər siyasi, istər lap jurnalist kimi, hər iki tərəfdən də baxanda, hər aspektdən də baxanda cəmiyyəti günahkar bilirəm. Əlbəttə ki, cəmiyyət günahkardır. Rejim amansız ola bilər, amma cəmiyyət də günahkardır. Və insanları da ona köçləmək lazımdır. Yəni, mən günahkaram, sən günahkarsan deyə qırağa çəkilmək yoxdur da. Bir şeyi dəyişmək lazımdır. Yenə qaldığım yerdən misal gətirəm. Fransanın özündə belə. Yəni, bizdən qat-qat dəhşətli olub, edamlar olub. Amma insanlar dəyişikliyi ümid ediblər, insanlar dəyişikliyi istəyiblər. Elə də deyil, burada da sevindirici hallar da var. Əlbəttə, qaralamaq lazım deyil, bəy. Biz istəyirik, yəni mən istəyirəm. Əgər mənlə bərabər kimsə də istəyirsə, bir özündə təpər tapsın, özündə bir içində güc tapsın. Yə onsuz da, belə deyək də, bəyaqları siz özünüz dediniz ki, siyasətə qarışdın, qarışmadın, axır əvvəl qapında ölə bilər. Yəni, o ehtimalın da var. Yəni, evdə oturacaq var, yəni, qıraqdan seyirci kimi baxacaq var, nəsə eləməyə çalışmaq lazımdır. Əgər fransızların özləri bizim kimi düşünsəydilər, ay, mən bu cəmiyyəti neynəm dəyişeyim, bir tikə çörəyim var, oturun bunu yeyim desəklər. İndi fransızlar kimi vəhşi millət olub bəlkə də dünya tarixində. Adamlar bir-birlərin qanını içiblər bütün günü. Bundan əlavə, Ruslan bəy, son söhbətimiz başqa məsələ ətrafındaydı. Məsələ bundadır ki, axır vaxtlar mən bir tendensiya hiss edirəm. Ən çox da bilirsiniz nə vaxt hiss elədim? Bir tərəfdən bir 10-12 gün bundan qabaq, 10-15 gün bundan qabaq. Deməli, özümə də rast gəlmişdi ki, son vaxtlar yaxınlaşanlar, salam verənlər, tanımadığım adamlar, metroda nə bilim, üzümə gülənlər, tanımıram kimdir, nədir, gəlir, dayı, necə sən, nə tərsən, tanımıram doğrudan kimdir, nə əsəl ol, yaxşıyam, zədoyam, deyəm. Sonra fikirləşən kimi idi. Bu, bilirəm ki, adi bir vətəndaşdır da, yəndə Facebookda yazıları oxuyur, neyini, hansı məsələdə səhv özü ərbətin bildirir. Mehmanla Məşqərabi Parkda gəzirdik, gəz dostlarımızla. Bilirsiniz, neçə nəfər adam, hətta gəldik, oturduq orada çay içməyə,
bu kukla teatrı tərəfdə idi səhvənməmsə. O tərəfləri də hardasa hansısa çayxanada. Uşaqlar, 9-10 yaşında uşaqlar, qız uşaqları gəldilər. Mehman bəy, çəki çəkdirmək olar Süleyman. O da artıq alışıb bu şeyə. Durur, hə, əlbəttə onlar bucaqlayıb bunları bulanma şəkil çəkdirir. Biraz qabağa getdi, təzədən cavan insanlar, oğlanlar, qızlara yaxınlaşdılar. Şəkil çəkdirmək olar Süleyman, gəldilər, şəkil çəkdirdilər. Bax, belə hallar da var, bilirsiniz necədir? İnsanlar, adi insanlar, siz dediyiniz kimi, biz dediyimiz kimi, heç bir siyasi fəaliyyətlə məşğul olmayan insanlar artıq yavaş-yavaş həqiqətə, heç olmasa həqiqət üzlüyə, həqiqət uğrunda mübarizəyə, cəsarətli mübarizəyə öz cəsarət münasibətlərini bildirirlər. Qaranı seçməyi bacarırlar və öz münasibətlərini də göstərməkdən utanmırlar, qorxmurlar, çəkinmirlər. Bu da var. Cəmiyyət bir yerdə dayanmır, cəmiyyət inkişaf edir və deyəsən elə müəyyən hallarda müəyyən işarətlər var ki, cəmiyyət elə inşallah düzgün istiqamətdə inkişaf eləsin. Amma bir də yenə təkrar edirəm, bayaq dediyim ki, Allah eləməmiş. Planlı surətdə cəmiyyət qarşı durmaya aparılmasa, hər iki tərəfdən axı bilirsiniz, son vaxtlar şükür Allaha ki, axır bu 3-4 ayda, 5-6 ayda desən bir şey yoxdur. Axı bizim o güya müxalif adlandırdığımız insanların içərisində də çox təhlükəli çağırışlar var idi. Bəli, bəli. Gəncə hadisələri dövründə ondan sonra belə çox təhlükəli çağırışlar oldu. Ay küçələrə çıxın, ay plan şey edin, plan saatdə plan yerdə olun. İnsanları spontan, o, idarə olunmayan hadisələri sürükləmək və bir tərəfdən də bundan da təhlükəli. Bu təhlükəlidir, bu adamlar əvvəl-axırı bilinir, onların çoxsunu görürsünüz, nə baxsa 10 minlərlə baxıc, nə deyirlər ona? Baxış izləyicisi olan kanalları artıq yoxdurlar, səsləri gəlmir. Bəlkə mən baxmıram, bilmirəm, ona deyəsə səsləri gəlmir o adamların. Biri Londonda oturur, biri Parisdə oturur, harada oturur, sakitləşirlər öz aralarında. Bundan da təhlükəsi oldu ki, bilmirəm, hakimiyyətin içində olan bir güclü mi qrup, zəif mi qrup, hansısa bir qrup sadəcə ölkəni buna sarı sürükləyir. Sadəcə buna sarı sürükləyir. Başa düşürsünüz, başqa bu izahı yoxdur. Elə bu 28 mayda baş verənlərin, 20 yanvarda baş verənlərin, 17 noyabrda baş verənlərin, bu məhkəmələrin qarşısında o icazə verilən siyasi aksiyalardan qabaq olan hadisələr nəyə göstərir bunlar? Bax, anlaşılan deyil. Bilə-bilə deməli ölkəni xaosa sürükləyirlər, bilə-bilə qarşı durmaya sürükləyirlər. Bu çox təhlükəlidir bilsə də. Bu olmasa inşallah gec-tez hadisələr normal inkişaf edəcək. Qayıdaq Fuadımıza. Bəy, Fuadımız nə vaxt çıxır? Əvvəl-axır çalışırsam elə Fuadım üstündə gətirməyə söhbəti olsun, anlatmışım da. Fuad çıxmalıdır avqust ayında, gələn ilin avqust ayında. Yəni bu ilin avqustunda artıq 3 il olacaq, 1 il qalacaq avqustun 18-ində. Artıq 2 il, 10 ayda da belə deyək, həbsdədir, çəkmək 2 il, 10 aydır. İndi də o vaxta kimi bilmirəm nə baş verəcək, nə olacaq. Artıq da demək olar ki, ümid həmişə var, sözsüz. Amma inanmıram ki, bundan sonra əgər bıraxsaydılar, bu həftə bıraxardılar, bıraxsaydılar Asıq Hüsnünü bıraxardılar, Əfqan Muxtarlığını bıraxardılar, bu yaxında bu adamların məhkəmələri oldu. Bıraxma fikirləri olsaydı, Tofiq Yəqubluya qarşı, Fuad Qəhrəmanlığa qarşı o iğrənç hərəkətləri eləməzdilər, bu müddətdə olmuş hərəkətləri eləməzdilər. Nə bilim, bu bilirsiniz, bir dəfə bir çox hörmət, bir dəfə demişəm hemen, çox hörmət elədiyimiz hər ikimizin bir insanla söhbətimdə, dedim ki, məntiqlə filan şey filan olmalıdır. Mən dedi, Zəfər dayı, neçə yaşım var? Dedim ki, 60, onda 60 yaşım var idi. Bir də 60 yaşım var, hamısında demək olar bu ölkədə yaşamışsan. Sən hələ indiyəcən də bunlarda məntiq axtarsan. Doğrudan da bunlarda, əgər məntiq yoxdursa, bunlar heç bir məntiqlə hərəkət edəmək, mən necə proqnoz verə bilərəm ki, Fuadı savun baxacaqlar 15 gündən sonra, ya hələ gələn avqustun 18-dən sonra da balışının altından, tapancadan, mapancadan nəsə çıxmayacaq. Hər şey olur. Ekstremist adam da çıxardı. Hə. Bəy, mən sizə çox təşəkkür edirəm. Mənim dəvətimi qəbul elədiniz, gəldiniz verilişə. Hər halda mən çox istədim ki, bugün ancaq Fuaddan danışaq. Amma sizin o ədalətiniz, o vicdan hissiniz imkan vermədi ki, ancaq Fuadın üstündə qalarsınız. Mən sizin səmimiyyətinizi, mən sizin düzgünlüyünüzü böyük qiymətləndirirəm. Çox sağ olun. Hər halda bizim səmimi söhbətimizdən... Son vaxtlar hiss edirəm ki, deyəsən media tərəfdən də, bazen media tərəfdən də müəyyən qədər tabuq olub məhbus ailələrinə. Yəni, ən azından əftən sonra. Vaxtı ilə ki, tez-tez dəvət olunurdu, danışırdı, sözümüzü deyirdi. İndi konkret bir qrup tutublar ki, həmən qrupu ancaq çağırırlar, onların sözlərini eşitdirlər. Və biz yəqin ki, mənim ürəyim dolu olduğuna görə müxtəlif mövqələrdən danışdım bir tərəfdən. Bir tərəfdən də zarafat bir yana, Ruslan bəy. Bilirsiniz necədir?
Düzdür, Fuad mənim oğlumdur, mən ona fəxr edirəm. Yəni, hər bir ata öz oğlu ilə, əgər utanc gətirən bir hərəkəti yoxdursa, mənim yeganə oğlumdur və mən onda bir səhv görmədiyimə görə, bir xoşuma gəlməyən hansısa bir ciddi hərəkət görmədiyimə görə fəxr edirəm, bu heç. Amma, axı yaxşı, mən özümün fəaliyyətim Fuaddan bir balaca heç olmasa vaxt etibarıyla ondan biraz artıq. Ona görə bir tərəfdən, ona görə onun üstündə fokuslanmağın məsələnin tərəfləri görəm. Bir tərəfdən diqqətdən kənarda qalan onlarla, indi bundan sonra da yüzlərlə məhbuslar var, hansıların ki, adların... Amma mən sizi sevindirdim də, dedim ki, bu veriliş bütün siyasi məhbusları əhatə eləyəcək. İnşallah. Mən çalışacağım ki, hər həftə bir nəfəri çıxardım siyasi məhbus problemini, insanların, cəmiyyətimizin diqqətinə çatdırım, onların çəkdiyi əziyyətləri göstərim, onların qəhrəmanlıqlarını, onların xalq üçün elədiklərini göstərim, onların əslində heç bir günahının olmadığını göstərim və bunu davamlı deyəcəm, saxlamaq fikrim yoxdur. Yenə də təşəkkür edirəm, çox sağ olun dəyərli söhbətlər üçün. İnşallah növbəti proyektlərimizdə siyasi məhbuslardan ayrı. Yenə də biz görüşərik, yenə də biz danışarıq. Yəni bizim mediada sizə heç kim stop qoya bilməz. Sağ olun, uğurlar şüyüzdə. Mən bilirəm, mən deyil, ola bilsin, biraz qoca kişiyəndə arada deyilməyim də var. Bu olmalıdır, təbiidir. Amma həqiqətən də Turan televiziyası, Azərbaycan saatı, Azadlıq radiosu tamamilə başqa şeydir. Amma yox, həqiqətən də indi bir zarafat varsa, ciddi də var sözün içərisində, hər bir ciddi sözün içində bir balaca zarafat var. Məsələ bundadır ki, hətta belə şeylər olub ki, gəlib çəkiblər, ondan sonra bu efirə gedməyib. Mən özüm ilə maraq üçün, yəni bu biraz qeydiyyətik də çıxır, maraq üçün soruşmuşum ki, bala nə oldu, nə baş verdi? Axı bu silsilədən olan verilişlər hamısı gedmişdi, nətər oldu ki, mənim üçün bu efirə gedməyib, mənim çəkilən gedmədi. Müxtəlif bəhanələr gətirdilər və son nəticədə məlum olub ki, mən kiməsə, hətta demokratik düşərgədə və yaxud bilmirəm, indi onun adını nə deyirlər, kiməsə sərf eləməyən ifadələr işlətmişəm. İndi bu olan budur da, mən budur, mən buyam, nə varsa, nə istəyirəmsə onu deyirəm. Yəni, deyirlər o idarə olunmaz insanlar sözü var arada. Bir də görsəm, mənə də günahlandırırlar ki, bəs mən flankəsi çox tərifləyirəm, flankəsin haqqında çox. Yaxşı, mən flankəsi həqiqətən də lideri görürəm, flan hərəkəti həqiqətən də bu Azərbaycanda gedən hadisələrin qabağında görürəm. Onu görə olanı deyirəm. Də başqa məsələdə isə başqa bir fikir yaşırım, həmən sözü deyirəm. Elə adamları da biraz yəqin ki, elə media hissələrdə ehtiyatla yanaşırlar, indi süzdənmirəm. Biz çalışırıq ki, hamısı. Səbirlər söz, ancaq yeganə xahişim oldu ki, heç olmasa oğlan qalın. Bir dəfə bir Ukrayna kanalı gəldi, məndən intervyu götürdü. Ondan sonra 20 dəqiqəli intervyudan bir haradasa 1-2 dəqiqəli bir şey verirlər. Orada da söhbət nədən gedir? Birləşmiş Ərəb Əmirlərində Katırda olan diktatura ilə, şahlı və monarxiya ilə Azərbaycanda olanın fərqi. Güya mənim bütün danışığım bundan ibarət olur. Mən dedim, baba, mən sənə icazə verirəm montajını, baxdım. Bizim söhbət bundan olmayıb. Söhbətin gedişində, kontekstdə hansısa bu böyük ifadəni işlədmişəm. İstəmiyoruz ki, montaj edə bilərsiniz, icazə verirəm. Təşəkkür edirəm, bəy.